O, necəsən qonşu, nə var nə yox? O, yaxşıyam, sağ ol. Sən nətərsən, nə var nə yox? İtmisən, batmısan, görsənmirsən. Haralardasan belə? Hə, şükür, yavaş-yavaş. Ə, yox, itməmişəm. Elə işdəydim bir aydır. Elə səhər gəlib çatmışam. Dedim elə axşamdır gəlim marketdən bazarlıq eləyim. İş güc nətərdir, gedir? Hə, şükür, dolanırıq. Qanın qara deyil əbil nəsə. Ə, boş şeydir, başımı burax. Hə, nə olub de görə də salamatçılıqdır. Ə, açığı mən işdən çıxardılar qaqa. Bütün kreditim, borcum zadım, banklar da bezdirib eda məni. Banka az o qədər borcum zadım var, bilmirəm necə eləyəcəm. Altından nətər çıxacam bilmirəm də. Bəlkə səndə 500 manat olar. Ayın axırı alacağım var, sənə qaytararam mən. Hə, sən o inansan məndə də o qədər yoxdur. Mənim də özüm kreditlərim var, borcum var. Onları verəsiyəm. Ümumiyyətlə banklardan danışmayım hətta. Mən də bezmişəm, inansan. Kimdən salmaq olmaz ya, ayın axırı alacağım var, qaytaracam olsun. Hə, yox, eyvallah, olsa problem yoxdur, həll eləyəm. Axşamınız xeyir, necəsiz? Salam, salam. Axşamın xeyir Rəsul. Şükür, yaxşılıq sən nətərsən, nə var nə yox? Aa, bu Rəsul gördüm yadıma düşdü. O gün həm sən işdə olanda gecə Rəsulun qardaşı sizin evdən çıxırdı. Ala bunu qoy cibinə. Bir də qulaq as, sənin borcun bir dənə bankadır, yoxsa 3-4 dənə yer ödəyirsən?